Qlobal istiləşmə dünyanın ən böyük problemlərindən biridir. Yaşıl dünya naminə dünyadakı bütün ölkələr əlindən gələni edir və bunun üçün də ən böyük dəstək məhz gələcəkdə elektrikli avtomobillərə üstünlük verməkdir. Niderland əslində elektrikli avtomobillərin satışında və sürülməsində öndə gələn ölkələrdən biridir və bu da əsas onunla bağlıdır ki, həm benzin qiymətləri, həm də Niderlandda elektrikli avtomobillər üçün bütün infrastruktur mövcuddur. Avropada artan yanacaq qiymətləri elektrikli avtomobillərin populyarlığını artırır. Neftin qlobal qiymətindəki artım birbaşa olaraq benzin və dizel yanacağının qiymətinə də təsir edir. Qlobal bazardakı qeyri-sabitlik, təchizat zəncirindəki problemlər və geosiyasi hadisələr neftin qiymətini artırır. Bir çox Avropa ölkəsi yanacaq üzərində yüksək vergilər və ekoloji rüsumlar da tətbiq edir. Bu vergilər karbon emissiyalarını azaltmaq və daha ekoloji dost nəqliyyat vasitələrinin istifadəsini təşviq etmək məqsədini daşıyır. Avropa Birliyi və fərdi Avropa ölkələri iqlim dəyişikliyi ilə mübarizədə iddialı hədəflərə malikdirlər. Bu hədəflərə çatmaq üçün fosil yanacağının istifadəsini azaltmaq və yenilənə bilən enerji mənbələrinə keçidi sürətləndirmək məqsədi ilə siyasətlər də həyata keçirilir. Artan yanacaq qiymətləri elektrikli avtomobillərin iqtisadi cəhətdən daha cəzbedici olmasını təmin edir. Elektrikli avtomobillərin əməliyyat xərcləri, yəni şarj və texniki xidmət xərcləri benzin və ya dizel avtomobillərindən daha aşağıdır. Bir çox Avropa ölkəsi elektrikli avtomobil sahiblərinə hətta vergi güzəştləri və digər maliyyə güzəştləri də təklif edir ki, bu da elektrikli avtomobillərin alınmasını və istifadəsini daha da cəzbedici edir. Elektrikli avtomobillərin artan populyarlığı ilə birlikdə şarj stansiyalarının sayı da artır. Hökumətlər və özəl sektor şarj infrastrukturunu genişləndirmək üçün böyük sərmayələr ayırırlar. Elektrikli avtomobillər üçün geniş şarj stansiyaları şəbəkəsinin yaradılması üçün hökumət özəl sektorla əməkdaşlıq edir. Niderlanddakı bütün park yerlərində demək olar ki, elektrikli avtomobillərin şarj olunması üçün xüsusi yerlər quraşdırılıb və bu da əslində elektrikli avtomobil almağa insanları daha çox həvəsləndirir. Elektrikli avtomobillərin geniş yayılması yenilənə bilən enerji mənbələrinin inkişafını da dəstəkləyir. Günəş və külək enerjisi kimi mənbələrdən əldə edilən elektrik enerjisi bu avtomobillərin karbon izini daha da azaldır. Bir çox ölkə Paris İqlim Sazişi çərçivəsində qəbul edilən karbon emissiyalarının azaldılması hədəflərinə çatmaq üçün elektrikli avtomobillərin istifadəsini artırır. Beləliklə də bir sıra Avropa şəhərində sıfır emissiyalı zonalar yaradılıb və ya yaradılması planlaşdırılır. Bu zonalarda yalnız elektrikli avtomobillərin hərəkətinə icazə verilir. Elektrikli avtomobili almaq da, sürmək də böyük komfort vəd edir və gələcəkdə demək olar ki, dünyanın bütün ölkələrində elektrikli avtomobillərin istifadəsi məcburi olacaq. 2030-cu ilə qədər Niderland və bir çox Avropa ölkəsi benzin və dizel ilə işləyən yeni avtomobillərin satışını və istehsalını qadağan etməyi planlaşdırır. Bu qərar 2019-cu ildə qəbul edilmiş və iqlim sazişi çərçivəsində elan edilmişdi. Məqsəd isə Avropanın və Niderlandın 2050-ci ilə qədər karbon neytral olmasını təmin etmək, CO2 emissiyalarının əhəmiyyətli dərəcədə azaltmaqdır. Elektrikli avtomobillər yaşıl dünya naminə apardığımız mübarizədə əhəmiyyətli rol oynayır. Çünki onlar daxili yanma mühərriklərindən asılı olaraq işləyərkən heç bir karbon dioksid və digər zərərli tullantılar yaymırlar. Bu da xüsusilə şəhər yerlərində hava keyfiyyətinin yaxşılaşmasına kömək edir. Bu üsulla da həm insanların sağlığının, həm də şəhərlərin təmizliyinin qayğısına qalınır. Qatra Sərdar qızı, Realın Avropa Bürosu, Niderland.